İşğaldan əvvəlki dövrdə Dağlıq Qaraqay və ətraf rayonların ərazilərində yerləşən şəhər, qəsəbə və kəndlərin böyük bir hissəsi Azərbaycan Respublikası tərəfindən təbii qazla təmin olunurdu. Bu məqsədlə həmin ərazilərə magistral və paylayıcı qaz şəbəkəsi çəkilmişdi, lakin Erməni silahlı qüvvələrinin Azərbaycan Respublikasının ərazilərinə təcavüzü nəticəsində qeyd olunan ərazilərin həmin vaxtdan qaz təminatı dayandırıldı. Artıq Azərbaycanın işğaldan azad olunan yaşayış ərazilərinin təbii qaz təchizatı üçün Söqanın rəhbərliyinin tapşırığı ilə ilkin texniki iqtisadi yaslandırma işlərinə başlanılıb. Azeriqaz istehsalat birlikindən rəya ilə verilən məlumata görə, ilkin mərhələdə yeni çəkiləcək magistral qaz xətlərinin istiqamətləri və onların keçəcəyi marşrutlar araşdırılıb. Bu istiqamətlərdə Böyükpəhmli, Füzuli, Hadrud, Şuşa, Azadqaraqoyunlu, Ağdam, Horadiz, Cəbrayıl, Zəngilan, Qubadlı, Laçın, Görməy və Kəlbəcər aid edilib. Eyni zamanda işğaldan azad olunan ərazilərə vaxtilə çəkilmiş qaz xətlərinin bərpasının mümkünlüyü də araşdırılmaqdadır. Qeyd olunan istiqamətlər üzrə Çəkilməsi planlaşdırılan magistral qaz xətlərinin imkanları mövcud və yeni salınacaq yaşayış mərkəzlərinin və sənaye obyektlərinin uzunmüddətli inkişafı nəzərə alınmaqla təbii qazla təmin edilməsi də hesablanacaq. Gələcəkdə bu ərazidə çəkiləcək magistral qaz xətlərinin imkanları elə hesablanır ki, həm mövcud, həm də bundan sonra salınacaq yaşayış massivləri, eləcə də sənaye obyektlərinin gələcək inkişaf perspektivləri də nəzərə alınsın. Ərazilərin baş planları hazırlandıqdan və eyni zamanda istiqamətlər təsdiq edildikdən sonra bu ərazilərdə qazlaşma işləri ilə bağlı ilkin işçi layihələrin işə salınması mərhələsinə keçid veriləcək. Azərbaycan prezidenti cənab İlham Əliyevin rəhbərliyi altında şanlı ordumuzun işğaldan azad etdiyi bə ərazilərdə qazlaşma işlərinin aparılmasına Azərbaycan Sosialist Vətəndaşlar Birliyinin bütün kollektivi səbirsizliklə gözləyir və hesab edirik ki, fəaliyyətimiz müddətində bu iş bizim görəcəyimiz işlər sırasında ən müqəddəs vəzifə borclarımızdan biri olacaq.